Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Güclü yağan qar səbəbindən Şamaxı İsmayıllı avtomobil yolunda və aksı dolaylarında hərəkət dayanıb. Mətbuat Azapaya istinadən xəbər verir ki, hazırda ərazidə 200-dən artıq avtomobil yolda qalib. İlkin məlumatlara əsasən, Muğamlı dolaylarında qar daha keçilməzdir. Qarın qalınlığı 10 sm artıqdır. Yollar buz bağlayıb. Əraziyə polis əməkdaşları cəlb olunub. Yolların buz bağlaması səbəbindən ərazidə bir neçə zəncirvari qəzalar meydana gəlib.